Gələndə belə deyim də, desinlər ki, ziyar Ramazanov gəlir, yəni gizlənirlər, üzürlər və s. bir-birlərinə sanki oynayırlar, belə qarşıda tutu oynayırlar. İndi də döyə bilmirlər, onu yaşamaq lazımdır. Sağ olun, yaxşıyam, çox sağ olun, sizləyiniz. İnternet vasitəsilə tapdım, belə deyək, aktorlu kurslarına maraqlanırdım. Və internet vasitəsilə sizin kursları tapdım, müraciət edədim. Adım Ziya, soyadım Ramazanov. Boyum 1.70, çəkim 70-72 civarındadır. Göz rəngim qəhvəyidir, saçlarım rəngi qaradır. Aktor olmaq istəyirəm sualına. Özümdə də bu sualı özümə vermişəm və cavab belədir ki, bu sənətə həm belə deyək, rəğbətim böyükdür və mənə cəlb eləyir maraqlıdır insanları müşahidə eləmək, müxtəlif sənət sahələrində olan insanları və müxtəlif vəziyyətlərdə, hallarda olan insanları, qəmli və yaxud da sevincli və s. Və içimdə bir hiss var ki, mən belə deyim, istəyirəm və hiss var ki, mən bacararam ki, onları göstərə bilim. Ən çox sevdiyim yemək doğadır. Doğanı içəndə o tərkibində müxtəlif otlardan istifadə olunur, bitkilərdən. Onun ki o dişləyib o həzzi alırsan, yəni o belə deyim də onu yaşamaq lazımdır. Bax ona görə doğanı çox sevirəm. Həm də o tərkibində süd ağartı məhsullarının onu içərkən onun tamını almaq, yəni başqa bir həzzi olur. Onu belə deyək də elə bir bu qida borumu açıram da onu içəndə qida borumu belə bir bağlıdır, mən onu açıram. Belə hiss edirəm onun gəlib mədəmə düşməyini. Başqa yəni o sözlərlə ifadə eləmək də çətindir. Onu gözəl bir həzdir. Susamış bir adam kimi belə deyim içirəm də onu. Doğanı həm su kimi necə ki o səhrada insan belə susuz qalar. Bir stəkan suya, nə bilim, milyonu vermək qurban olaraq. Bax, o formada mən o doğanı içirəm belə. Ən sevmədiyim yemək uşaqlıqdan nifrət elədiyim, biz zorla döyə-döyə yedirdiblər balaca olanda. İndi də döyə bilmirlər, ona görə yedədə bilmirlər. Bu kaşa deyirik də, kaşa, manlı kaşa, odur. Nifrət edirəm o yeməyə. Bəlkə də, bilmirəm, acından ölsəm də yemərəm onu yəni. Heyvanlarla belə deyim, aram yaxşıdır. Bir canlı kimi onları sevirəm mən də. Heyvan əvvəllər balıq saxlamışam. Balıqlar çox xoşum gəlir. Onları müşahidə eləməyi çox sevirəm. Balıqlar necə üzürlər, akvariumdakı müxtəlif bitkilərin arasında gizlənirlər, üzürlər və s. bir-birlərinə sanki oynayırlar. Belə qarşıda tutu oynayırlar. Seyr eləməyi xoşlayıram. Sonra təəssüf ki, balıqlarımı itirdim və ondan sonra saxladığım bir heyvan olmayıbdır. Hal-hazırda düşünürəm bu barədə və istəyərəm balaca bir it saxlamaq istəyərəm, yəni düşünürəm bu barədə. Heyvanları ümumiyyətlə, belə deyək, qorumağımız lazımdır bir insan olaraq. Vəhşi heyvanlardan belə deyək, bu qorxu instinkti istərsəməz baş qaldırır əlbəttə ki, nə qədər ki qorxuram deməsəm də, qorxmağa və yaxud da qorxmamağa çalışsam da vəhşi heyvanlardan qorxu instinkti var əlbəttə ki. Müxtəlif vəhşi heyvanlar hətta elə hal olar ki, bir vəhşi birlikdən qorxa bilərəm. Mənə belə bir imkan verilsə ki, Azərbaycan film sistemində, film sektorunda dəyişiklik edim.
Dəyişiklikdən daha çox mən yeniliklər belə deyim gətirmək və daha çox imkanlar yaratmaq istərdim. Belə də film çəkilişləri bu sahədə rəqabət yaratmaq, müxtəlif belə deyək şirkətlər investisiya qoysunlar ki, film sənayesi belə deyək inkişaf eləsin, genişlənsin və bu çərçivədə əlbəttə ki, deməli istedadlı aktyorlar önə çəkilsin, çəkiləcək və belə deyək onların gəliri də artsın və həmin şirkətlərində təbii ki, qoyduqları vəsait oradan götürə biləcəklər. Əgər uğurlu belə deyək iş alınsa, film alınsa, niyə də yox. Yəni bu maksimum şərait yaradarım ki, film Azərbaycan filmi əvvəlki kimi yenə də gözəl inkişaf eləsin, qalxsın. Hobbim barədə müxtəlif maşın məsələn markalarını maraqlandıram. Yəni maşın belə deyək hobbimdir. Sahib olmaq istədiyim maşın hündür bir maşına sahib olmaq istərdim. Qıraqdan baxanda adam belə bir vahiməyə salan maşın. Gələndə belə deyim də desinlər ki, Ziyar Ramazanov gəlir yəni. Həm də bu nə bilim dağları, çayları basıb keçən bir maşın olsun belə. Vəhşi bir maşın olsun da, belə canavar kimi dağa dırmaşsın, təpəyə dırmaşsın. O maşın belə belə deyim də o maşın yolsuz olmaz maşın olsun. Mənə bir güvən verən bir maşın olsun yolda. Sevdiyim kinolar çox əslində ən sevdiyim kino Survivor Ryan'ı xilas edin bu Hollywood filmi filmlərdən. O kinonu çox sevirəm. Dəfələrlə baxıram, baxsam yenə də yorulmuram. O kinodakı belə deyək, hadisələr çox real çəkilibdir. Çəkilişi ilə belə aktyor oyunu ilə və s. insan çox cəlb edir adamı. Orada nə atırlar, tuturlar, qışqırırlar, partladırlar və s. Özvü müharibənin içində hiss edirsən. Elə bilirsən ki, müharibədəsən. O kino zövq verir baxmaq. Ən çox sevdiyim janr thriller janrıdır. Thriller, kriminal və s. bu janrları daha çox sevirəm, daha çox bəyənirəm. Və real hadisələr əsasında çəkildiyi üçün daha çox məni cəlb edir bu janr. Bir çox belə deyək yaradılıbdır və bundan sonra da yaratmaq olar. Yəni praktik bir janrdır belə deyək. Ən çox sevdiyim aktyor Al Pacino-dur. Al Pacino belə deyək çox bəyənirəm. Onun belə deyək oyununu, yaratdığı obrazları çox təbii, belə özünə məxsus bir aktyordur o aktyor. Öz jestləri, hərəkətləri, mimikaları və s. deyərdim ki, təkrar olunmazdı. Aktrisa, mənim ən çox cəlb edən aktrisa Nicole Kidman-dır. O aktrisanda belə deyək, böyük simpatiyam var. Aktyor kimi deyim ki, konkret rol və yaxud da konkret film sərhəd qoymuram əslində özlüyümdə. Mən belə deyək, həvalə edilən istənilən rolun çalışanım ki, öhdəsindən gəlim və o hansı janrda, hansı belə deyək, rol olmasına asılı olmayaraq. Canlandırmaram dediyim obraz yoxdur. İstənilən obrazı çalışaram ki, əlimdən gəlini edim ki, lazımsa əlavə təhsil alım, nə harasa getmək lazımsa gedim, gəlim, neçə dəfə gündə lazımdır, gecə gündüz o rolun öhdəsindən gəlir, bilənə bir səviyyə çatım, o rolun öhdəsindən gəlim. Yəni, bu rolu oynamaram deyə bir sərhəd qoymaram. Yəni. Əgər təklif olunan rola görə mən imicimi dəyişməliyəmsə, saç düzümü, geyim forması və s. onu eləməyə bəllə hazıram. Yəni, problem yoxdur. Ən çox qorxduğum hadisə mənə belə deyim, dünyada ən yaxın insanları itirməkdir mənim üçün ən qorxduğum hadisə odur. Bu vaxta qədər bir çox sevindiyim hadisələr olub. Onlardan biri məsələn, ali məktəbə daxil olarkən sevinmişəm. İkinci dəfə ali məktəbə daxil olarkən sevinmişəm. Belə deyim, iş yeri tapanda, iş yerinə belə deyim, razılıq alanda sevinmişəm. Məni ən çox kədərləndirən hadisə mənə yaxın olan insanı belə deyim, itirmək olub. Bu belə deyək, fiziki olaraq da itirmək olubdur. Belə deyək, insan dünyasını dəyişib.
Və mənə yaxın olan dostumu da itirmək, belə deyim, mənə çox böyük kədər yaşadırdı. Məni təəccübləndirən insanların, belə deyək, bu əsasən də bu belə deyək, yolda avtomobil idarə edərkən rast gəlinir. Yəni hörmət qoymamaqları bir-birlərinə, yəni çox təəccübləndirir ki, yəni insan necə axı bunu eləyə bilir? Yəni sən bilirsən ki, bunu səhv edirsən. İlk növbədə insan özünə hörmət qoymur və qarşındakı hörmət, digər belə deyək, yol hərəkət iştirakçılarına hörmət qoymur ki, qaydalar çox şəkildə pozurlar və s. təhlükəli şərait yaradırlar. Mən eləyən xüsusiyyətim, bu sualı biraz belə deyək, çətin cavab vermək. Belə deyim, çalışıram ki, insanlıq çərçivəsindən heç vaxt çıxmayım, heç bir halda. Özümün digərlərinin, belə deyək, hüquq azadlıqlarına hörmətlə yanaşım. Təəssüratlar xoşdur və suallar belə deyim gözlənilmədən gəldi. Bir, yəni heç bir hazırlıqsız, heç mən əvvəlcədən bilmirəm ki, çəkiliş olacaq ümumiyyətlə. Birbaşa çəkilişə suallar həm belə deyək, gözlənilməz oldu. Çox vaxt belə olmur həyatda. Təəssüratlarım xoşdur əslində. Biraz da həyəcan. Hər halda belə deyim, baxanlar da təəssüratları bilmirəm necə olacaq. O da məsələn maraqlıdır mənə. Təəssüratlarım ümumiyyətlə xoşdur. Çox sağ olun, minnətdarım.